Aleykümselam ve rahmetullahi ve berekatuhu. Sonra qardaş sual verdi ki, bugün müsəlmanlara ən vacib nəsihətiniz nə olardı? Nəsihət, yəni Allahdan qorxmaq və insan sabahı üçün əməl etmək. Həqiqətən qiyamətin halı, qiyamət gününün halı və qiyamət günü insanların halı və qiyamət günü baş verəcək əməllər dəhşətli dərəcədə, yəni qorxuludur. Və insan bundan həzər etməlidir. Ağıllı insan bundan çəkinməlidir, qorxmalıdır. Və əgər bu gün qorxarsansa, sabah əmin olacaqsan. Bu gün qiyamət gündən qorxsan, Allah-Təala İnşallah ki səni sabah əmin edəcək. Sabah qorxmayacaqsan. Qiyamət günü qorxmayacaqsan. Aydındır? Və qorxmaq sadəcə dildə demək və yaxud da ki insanın dərisinin ürpəşməsi ilə olmur. Qorxmaq həmçinin əməllədir. Qorxmaq həmçinin əməllədir. Həm salih əməlləri yerinə yetirməklə və həmçinin də ki, haramlardan uzaq durmaqla, haramlardan çəkinməklə. Və həmçinin nəsihət odur ki, müsəlman daima özünü Allahın nəzarətində hiss etsin. Və insanı ən çox islaha aparan yollardan birisi budur. Daima özünü Allahın nəzarətində hiss etməyin. Daima düşünürsən ki, Allah səni görür, Allah səni eşidir və bu zaman insan haramdan Allahın izni ilə çəkinir, uzaq durur. Və həmçinin nəsihət odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə insan bacardığı qədər dəvət etsin. Bu əziz, bu möhtərəm, bu pak sünnəni yaymaqda çalışsın. İnsan bacardığı qədər, bildiyi qədər dəvət etsin. İnsanlara bunu çatdırsın. Bəzi məqamlar var ki, o məqamlarda sən kimisə gözləməli deyilsən. Sən özün bunu insanlara çatdırmalısan. Evində, qohumlarında, yaxın qonşularında. Əgər şirk və yaxud da ki bidət və yaxud da ki digər şəriətə müxalif olan əməllər varsa, onları bundan çəkindir. Onlara haqqı öyrət. Barakallahu fikum.